BMT-nin qadınlara qarşı ayrı-seçkiliyin ləğv edilməsi üzrə komitəsi 14 günlük ödənişli atalığ məzuniyyətinin qanunvericiliyə daxil edilməsinin sürətləndirilməsi ilə bağlı ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsini tövsiyə verib. Tövsiyədə məişət və uşağa qulluq öhdəliklərinin bərabər şəkildə bölüşdürülməsi də öz əksini tapıb. Həmçinin qeyd edilib ki, məsuliyyətli atalığı təşviq etmək, Əmək Məcəlləsinə 14 günlük ödənişli atalığ məzuniyyətinin daxil edilməsi ilə bağlı dəyişiklik layihəsinin qəbulunu sürətləndirmək üçün ünvanlı tədbirlər, o cümlədən maarifləndirmə tədbirləri görülməlidir.